Salam, hər vaxtınız xeyir. Lider nəfəsdə vətanda verilislər. Bugünkü studiyamızın qonaqlarını şərəf və qürurla sizə təqdim edirəm. Cənab Alibaş Komandan tərəfindən təltif olunmuş Vətən müharibəsi qəhrəman medalı ilə polkovnik Anar Müzeyevdir. Hoş gəlmisiniz, müəllim. Çox şurdur. Eyni zamanda Zəfər ordeni medalı təltif olunmuş mayor Bəxtiyar Mustafaevdir. Bəxtiyar müəllim eyni zamanda ən salih hərbi sənə komandırdır. Sizə xoş gəlmisiniz, bəxtəşür. Anar müəllim, istərdim 44 günlük bizim əksüzüm əmələti və torpaqlarımızın azad olunuluq gün. Məxs 27 sentyabr gününə qayıdaq və həmin o günün döyüş rohu və mənəvi psixoloji hazırlıq səviyyəsi söhbət torpaqlarımızın azadlığı uğrunda gedirdi. Buyurun. Bəli, 27 sentyabr içimlərimizin il bütün hərbi qulluqçular kimi bizim də hərbi sən hərbi qulluqçuları düşmənin növbəti təxribatının hücumdan qarşısını almaqdan ötəri hörmətli prezidentimiz Müzaffər Ali başkomandanımız cənab İlham Əliyevin döyüş əmrini aldı. Təbii ki, şəxsiyyətdə böyük ruh yüksəkliyi, şəxsiyyətin mənəvi psixoloji vəziyyəti hədsiz yüksək bir səviyyədə idi. Çünki bu bizim öz atababa torpaqlarımız idi. Mən belə deyim ki, bütün şəxsiyyət artıq 30 ildir bu mövzuya tam açılmışdı. Çox böy həsrətlə öz torpaqlarımızın azadlığı uğrunda döyüşlərə qatılmaq istəyirdi. Və nəhayət ki, hörmətli prezidentimiz, Müzəffər Ali Başkomandanımız Cənab İlham Əliyevin "Dəmir Yumruq" adı altında bütün xalqımız, bütün millətimiz, bütün ordumuz tam səfərbər olaraq bu döyüşlərə qatıldı. Vətənim Azərbaycanın suverenliyini, mənafeini, ərazi bütövlüyünü şərəflə qoruyacaq. Bundan ötürü canım və qanım əsəgəməyəcəm. 7 sentyabr 27-ci döyüş tapşırıqları alan zaman ə, bizim hərbi hissələdə çox böyük ruh yüksəkliyi ilə bu döyüşlərə qatıldı. Bizim bir yolumuz, bir arzumuz var. Ya Qarabağ, ya da Qarabağ. Bunun ikinci bir seçimi, ikinci bir anlamı ola bilməz. Təbii ki, o torpaqların azad olmasından gəlir. 30 illik həsrətə son qoyulmalıdır. Bəli, gelir. bəli. Yəni burada biz iki seçim qarşısında ola bilmərik. Əlbəttə ki, biz e, haqq döyüşündəyik. Biz öz ata-baba torpaqlarımız uğrunda <coughs> döyüş aparırıq. 28 sentyabr biz səhər saatlarından Füzuli istiqamətində döyüşlərə başladıq. Təbii ki, e, 30 ildə artıq Ermənistan işğal elədiyi bizim doğma torpaqlarımızda mövqey qurublar. Müəyyən Məndə spərçit meşələri görüblər. Çox güclü sığınacaqlar orada yaradıblar. Və istehkanları güclü, güclü qurmuşdular. Bəli, elədir. Hətta biz nəzərə alsaq ki, coğrafi cəhətdən relyef olaraq dağlıq Qarabağ dağlarla əhatə olunmuş ə e, bölgədir. E, düşmən hədsiz bizdən hündür bir mövqelərdə e, yerləşmişdi. Amma mən deyim ki, bizim xalqın, bizim ordunun Ümumilli lider Heydər Əliyev irsinə sadiqliyi, möhtərəm prezidentimiz Müzaffər Əli başkomandanımızın daim bizimlə birjó olması, bütün döyüşləri daha yaxından izləməsi və hətta qəbul olunan hər bir qərarın bizi uğur aparması, onun sonunda zəfərlə bitməsi, bunların hamısı üstələyirdi. Bunlar bizə təsir eləmirdi ki, düşmən müəyyən sığınacaqlarda da düşmən müəyyən yüksəliklərdə yəni bu bizim və bizim hərbi qulluqçuların gözünə belə görünmürdü. Böyük bir əzimlə, qısa hissə ilə biz bu döyüşlərə girdi və həqiqətən sürətlə irəlməyə başladıq. Hətta sentyabrın 30-u, eee, döyüşlərin ağır günləri idi. Çox ağır bir döyüşlər gedirdi. E, düşmən artillerisi tərəfindən atılan mermi nəticəsində mən özüm Boğaz nahiyəmdən qəlbə yaralar aldı. Bəlkə orada bir maraqlı bir an oldu. Mən yanımda olan əskərə sarğını verdim ki, mənim boynuma dolasın. Mən başa düşürəm, cənc nəsildi. O əsgər mənim boğaz nahiyəmdə qanı görüb, mən hiss elədim ki, o həyecandan o sarğını mən boğazıma dolaya bilmir. Mən yand yəni, bu şəxsiyyət də bu həyecanı, bu ruh gücəliyini, həyecanı götürməkdən ötürü Yəni olan döyüş iradəsini qırmamaqdadır. Mən sarğının bir tərəfinə əsgərə verərək özüm o sarğıya dolanaraq boynuma sarğı qoyub və öz şəxsiyyətimə dedim ki, yoldaş əsgərlər, qardaşlar, Erməni cülləsi bizi yıxa bilməz. Biz ancaq irəli getməliyik. Bəli, şəhidlik böyük zirvədir. O şahadətə qovuşmaq hər insana nəsib olmur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bəli, Allah bütün şəhidlərə rəhmət eləsin. Bəli. ailələrinin, valideynlərinin, övladlarının qarşısında baş əyirəm. Bəli. Yəni mən özümü şəxsiyyətin qarşısına çıxaraq nümayiş etdim ki, bax mən hər an şəhid ola bilərəm. Yəni məni e, üzərimdə vaxt titirməyin. Çünki bu vətən sevgisindən. Bəli, bu vətən bəli, sevgisidir. E, Ağlamayın. Qəçiyəm, başa düşürəm. Əsgərli yoldaşlarıdır, uzun illərdir bir-birimizlə yoldaşlıq edirik. Yəni bir amal üçün... bir ideya var idi. Torpaqlarımız azad olmalı. Torpaqlarımız Ülkesin. azad olmalıdır. Yəni bunun qarşısında ikinci bir maneə dura bilməzdi. Yəni e, ya da başa düşürəm e, çətin idi bunu həzm eləmək hədsiz çətin idi. Amma bizim bir amalımız, bir niyyətimiz var idi. E, mən hətta şəxsiyyətə dedim ki, yəni məni qətiyyət e, ağlama hər bir azərbaycandan bu döyüşdə üzərinə müəyyən bir vəsifə düşür. Bizim e, Ana bacılarımızın da üzərinə əgər biz şəhid şey olarıqsa, ağlamaq da onların işidir. Bəli. Bəli, dəsmal onların əlində, onlar da biz arxada gözləyir. Yəni bizim məlumuzda silah. Bəli, biz bir cana min can almalıyıq. Bəli. Ancaq irəli səssizcinsən irəlləməli. Və, Və Allahın lütfü də şükür bölüyünə Allahın ki, mən e, ağır fəsaddlar olmadı bu yaranın. Günün sonuna qədər öz şəxsiyyətimlə bir yerdə döyüşləri davam elətdirdik şəxsiyyətində o ruh yüksəkliyi, o döyüş azmi, o iradəsi o qədər yüksəkdir ki, yəni qaçan bir addım geri düşüncəsi ola bilməzdi. Təşəkkür. Çox sağ olun. Çünki bunlar sizlərin sayəsində oldu. Müzəffər Azərbaycan ordusunun sayəsində oldu. Müzəffər Ali Başqanmandan tapşırığını bir məna ilə olaraq yerinə yetirdiniz. Bə. Fəxrimizsiniz. Vaxtım, məm, təbii ki 27-si eşh hücum zaman orduda ideoloji hazırlıq və döyüş ruhu düni istiqamətlərdə bizim ordu hər istiqamətlərdə əksüz əməliyyatları həyata keçirdi. Sizin istiqamətlə olan, yəni təbii ki, döyüş ruhu və, və növ psixoloji hazırlıq səviyyəsi buyurun. Siz də elə ilkin ola sentyabr mərkəzindən buyurun. Cənab Ali Baş Komandanın 27 sentyabr tarixində düşmənin azğınlığına qarşı artı, artıq dözülmə səddi çatıp verdiyi komanda, irəli komandası bizim üçün E, necə deyim illərlə həsrətin çəkdiyimiz bir şey idi. Bir komanda idi, bir əmr idi. Mohammed hər gün onu biz gözləyirdik. Azərbaycan torpaqlarının işğal altında olması və bu gün bizim bu ordunu olaraq, hansı ki, inkişaf eləmiş müasir ordu olaraq bizim canımız, qanımız, ruhumuz bu vətənə halaldır. Yəni bunu hər bir kəs dərk etməli, şuurlu şəkildə. Şükür Allaha ki, mən bunadan nail olmuşdum. Yəni hərbi istədə hər bir kəs, hətta mənim bir Həkimin vardı, hərbi staxanın həkimi var idi. Turgut Xəlbəli şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət, rəhmət eləsin. Mən bu gün sıranın qabağında çıxış eləndən sonra o həkim mənə yaxınlaşdı. Dedi: "Komandir, mən şəhid olmaq istəyirəm, arzundur." Mən ona dedim ki, şəhid niyə olursan? Get, düzdür, şəhidlik böyük bir mərtəbədir. Yəni Allah qatında peyğəmbərlərdən sonra olan bir mərtəbədir. Hər adama nəsib olmur o. Yəni get döyüş, qazi ol, bilmə qəhrəman ol. Yəni bunun üçün çalış. Şəhidlik də qismətində varsa, o da qismət olacaq. Artıq sentyabrın döyüşlər başladı. Sentyabrın döyüşlərdən bir 2, 3 gün sonra idi. O mənə zəng elədi ki, "Bəs komandir, mən irəli getmək istəyirəm. Qabaqda döyüşmək istəyirəm, geyib döyüşlərdə iştirak eləmək istəyirəm." Dedim, get amma ehtiyatlı ol. Yəni bu ə, ehtiyac varsa, orada sənə ehtiyac hiss olunursa, hansısa bir yaralıyasan, orada ilkin tibbi yardım eləyib, onun həyatını xilas eləyə bilirsənsə, bunun özündən bundan böyük şərəfli bir iş yoxdur. Əl. Sən bir insana təzədən həyata qaytarırsan. Onun necə deyim, orada hansısa bir təbii ki biz hərbiciyibiz, həkim deyilik. Yəni o həkimin bildiyini biz bilə bilmərik. Orda onun ehtiyac duyulduğunu hiss elədi və o getdi şəhid oldu. Mənim İdeolojiş üzrə məhabinin mənə zəng elədi ki, bəs Turgut ağır yaralanıb. Sonra ə, mən üstündən 1-2 saat keçdi, təzənə əlaqə saxladı ki, bəs <coughs> Turgut şəhid olub. Mən hətta bunu danışarkən belə birəs heyecanlanıram, çünki <coughs> hərbi hissədə elə bir kollektivə sahib olmuşuq. Elə bir kollektiv yetişdirmişik ki, bugünkü gündə də yəni hansısa bir cənab Ali başkomandanın bir əmri sössüz anında yerinə yetiriləcək. Yəni hamı da gözünü qırpmadan öyrənmişlər. Ölümlüsünə... Təbii ki, şəfqət və vətənpərvərlik. Bəli, bəli. Yəni və yüksək vətənpərvərlik ruhunda bəli. hər bir kəs, başda mən öz kollektivimi nəzərdə tuturam, bütün ordu da həm, hətta belədir. Yəni bütün silahlı qüvələrdə bu bu döyüşdən sonra bu vətənpərvərlik formalaşdı, daha da möhkəmləndi. Baş məm siz olan istiqamətdə döyüşə atılarkən, irəli atılarkən, döyüşün gedişatına istərdim danışarıqsınız və e, Erməni e, hərbi texnikası məhv olmasından, əraziləri e, işğaldan azad etdikcə hansı qürur istələri keçirdiz bu gün. Cənab vali başkomandanın bu yaxın günlərdə e, Zəfər Parkı, bə. yəni adlandırılan e, Zəfər Parkının açılışında belə deyim, bə, hərbi qənimətlər. Bəli, bə. hərbi qənimətlər el olan qənimətlər parkının açılışında iştirak elədim. Orda mən bilirsiz düzdür o günlərə qayıtdım. Amma bir növdə qürur duydum. Orda bizim hətta o döyüşdə bir yerdə olduğumuz yoldaşlar vardı, hansı ki yenə yəni burada da bir yerdəyik. Didim ki bu texnikaları göstərdim, hansı ki biz onları məhv eləmişik. Yəni mənim təbiətimdə, təbiətimdə olan e, zabit cizirlər müddətən artıq hərbi quluçlar əsgərlər elib onu. Təxminən nə qədər çətinə məhv etmişik döyüşlərdə. Bizim hərbi hissə ümilikdə düşmənin 51 tankının 8 PDM-ni, piyadan döyüş maşınını, 9 ədəd PTR-ni, 6 KS-19 topunu, 2 ədəd qradını, ə, sonra 8 şəxsiyyətlə dolu kamozu mənfi elədik, 2 dənə, 2 ədəd sursat kamozu. Onlarda tankaləyinə idarə olan raketlər vardı, Kornet. <coughs> Rusiya istehsalı olan, adı Kornetdi kornetdən 2 kornet məhv eləmişik. 13 dənə müdafiə mövqeyini post illərdə müdafiə Ər. mövqeyini məhv eləmişik. 34 ədəd də ümumi olaraq 103 nəticə məhv olunub. Belə deyim 100 nəticəmiz var. 34 ədəd də gənnimətimiz var, hərbi gənnimətimiz. Onlardan 20-si tank 7 BMP, 6 Kamaz, 1 ədəd də GAZ-308 avtomobili. Bu, bəli, də orada dəviz. bəli, bəli, hamısı dövlət tərəfindən. Hansı ki, bu dəqiqə bizdə o müəyyən hərbi hissələrdə adiətüzrə o texnikalardan istifadə olunanlar da var. Bəli. Yəni bizim hansı ki, döyüşdə belə deyim e, itirdiyimiz texnikaların yer bir qismini o qənimətlərlə yəni doldurub istifadə el olmayır. Burada qürur verici bir haldır. Əlbəttə Sörbəl ki, mən vətəndən gedir, vətən torbalı. Azad olmasına gedir və o 30 illik həsrət və buna son qoydu bizim müzəffər ordumuz. Cənab ali başkomandan e, belə deyim. Dövlüşlərdən əvvəl bütün çıxışlarını mən <coughs> həmişə izləyirdim onu. Bəli. Onun bir sözü vardı, deyirdi ki, Biz istənilən anda torpaqlarımızı <coughs> müharibə yoluna ala, qaytara bilərik. Bu elə-belə deyilən söz deyil. Yəni Cənəb Əli başkomandan öz ordusuna güvənirdi, silahlı qüvələrinə güvənirdi. Ordudakı inkişafı, orduya ayırdığı diqqət qayğının nəticəsi idi ki, belə deyim, tam arxayidir ki, mən istənilən vaxt bunu edə bilərəm. E, belə deyim, düşmənlərin, Erməninin bizim dövlətə göstərdiyi o təcavüz nəsəsinə 3-4 il ərzində ilədiği o bildiyim işğal elədiyi torpaqları biz 44 gündə geri qaytardıq. Buyur. Bu bilisiz nə deməkdir? Yəni e, onların ordusu ilə bizim ordu müqayisə olunmayacaq səviyyədədir. Sövbət dinamik ordudan gedir. Bəli, yəni Qafqazda və dünyada tamamilə doğrudur. Peşəkar ordulardan söhbət gedir. Yaxşı bir ordudan söhbət gedir. İnkişaf etmiş. Bütün döyüşçülər, məhəbbisdə olan, bütün ümumiyyətlə bu xidmət elədiyim ərazidə olan fərqi yoxdur hansı e, sahə olur olsun, digər göz strukturları olsun. Hamısında bilirsiniz o, eee, insanın gözünə baxanda onun gözündəki o qığılcımı görmək olur. <coughs> Mən o vaxtı mənim özüm işğal, ol işğal olunmuş ərazilərdən idim. İndi şükür Allaha ki, işğal olunmuş ərazi Bə deyil, azad artı, olmuş ərazilərində, bəli. bəli. Mən kəndimizə bəli, kəndimizə ilk ayaq basan şəxs mənim. Hətta mənə belə deyim də, o <coughs> öz kəndimizdə də Bu yani, da böyük bir sevincdir əlbəttə ki, düzdür. Mən getdim öz evimizdən atama zəng elər. Və ailənizə zəh vurduz və o sevinç isləri, o sevinç anlarını necə? Yəni onu söz yoxdur ifadə etməyə. Həqiqətən, yəni fikrimi ifadə etmək üçün sözlə tapmaqda çətinlik çəkirəm. Amma <coughs> bir anınca can atırdıq ki gedək istiqamətdə torpaqlarımız azad olsun. Çünki mənim uşaqlığım hamısı, bəli, o ərazilərdə keçmişdi. Aydan. Ya e, nə xoş bu günə ki, biz artıq e, bütün sevinç hisslərini yaşayırıq. Müzaffər Azərbaycan olduğu üçün sayəsində, Müzaffər Ali başkomandanın sayəsində. Çox sağ olun. Ağalar müəllim, mən istədim siz də öz döyüş yolunuzdan həssis qamətlərdə vuruşduğunuz zaman yaralandınız və siz düşmənin hansı hissələrini məhv etdiniz, hansı texnikaları məhv etdiniz? Bu ilə bağlı. Bəli, bu yox vurğuladığım kimi biz ilk olaraq füzuli sıqamətində döyüşlərə qatılduq. E, Tərcüməçi qardaşımız atdıq düşmənin hər bir texnikasının, hər bir canlı qüvvəsin məhv edilə də bizim bölmələr daima-damadan irəliyə doğru sürətlə hərəkət edirdilər bizə mane olan, bizim qarşımıza çıxan, bizə hədd olan düşmənin bütün texnikalarını, bütün canlı qüvvələrini bizim şəxsiyyət məhv eliyirdi, hərb qulluqçular məhv eliyirdi. Hətta döyüşlərin gedişatında mənim e, bir xoş bir e, e, belə deyə səsə şahid oldum. E, o məm indərədər yadımdan çıxmır. Biz Füzuli istiqamətində düşmənin çox güclü e, bir mövqeyi var idi tamam mövqe e, məhv edirdiq. Bizim artilleriya bölmələri vercimiz koordinata uyğun olaraq həmin koordinatlara atəş açırdılar. Orda bizim bir artilleriya batareyasının komandiri təbii ki, onlar həmin hədəfləri vuranda mən özüm onları müşahidə edirdim, görürdüm ki, həmin hədəflər vurulur. Sonra da o vurduqca həmin hədəfləri e, mənə efir vasitəsi ilə məruzə edirdi ki, e, komandir biz həmin hədəfi vurduq. O onu dedikdə mən vurduq deyəndə mən orada e, həqiqətən gördüm ki, onlar hədəfləri e, çox dəqiqliklə məhv edirlər. Mən orada ona efirdə qayıtdım ki, vur vuran əllərin qadasını alım. Belə deyəndə inan Allah o orada e, efirdə o şəxsiyyətin bir qışqırığı, onların bir qisas hissinin əzminin nə qədər yüksək olacağı mən onları gözlə görmürdüm. Onlar müəyyən bir e, mövqeyə yerləşmişdilər. Amma onların o səsi, o mənim bir komandir kimi olaraq vurun, vuran əllərinizin qadasını alın. Deməyim, inan Allah'a ki, şəxsiyyəti daha da ruhlandırırdı. İnanın ki, o şəxsiyyət o qədər həvəslə, o qədər coşqu ilə, o qədər iradənən bu döyüşlərdə iştirak edirdilər ki, bunu sadəcə sözlə təsdiq etmək mümkün deyil. Həqiqətən, bu bunu görmək, o düşmən artiller zərbələri altında, atəşləri altında bu döyüşlərin gedişatını. Bu döyüşlərin gedişatında bu şəxsiyyətin o qısas hissəsi əzmi o qədər yüksək idi ki, yəni inanla, inanılmaz bir dərəcədə insan hər bir əsgəri basıb bağrına alından öpürdü. Öpmək istəyirdi. Onların göstərdiyi hər bir qəhrəmanlıq bizim əsgərlər var idi. Düşmən sancarda olaq, düşmən sancərinə atılaraq ora əlqumbarası atıb düşməni düşmən sancərində məhv edirdilər. Təbii ki, o torpaqlar bizim idi. Bəli. Biz haqq savaşçısı idik. Bəli. Bəli, mən deyirəm ki, göydə Allahın Bəli. Qurban olub yerdə ə, ali baş komandanımız və torpağın altında şəhidlərimizin ruhu bizə böyük kömək oldu. Ya böyük dəstək oldu. Və biz Allah talan açdığı yolla haqq savaşında qalib geldik. Sonda 26 oktyabrda mən çox təəssüflü siklə qeyd edirəm ki, düşmən tərəfindən atılan raket nəticəsində çox ciddi, ağır şəkildə yaralandım. Dövlüşləri axıra qədər davam etdirə bilmədim. Amma qürur hissi ilə deyirəm ki, bizim zabit yoldaşlarımız bu tapşırığı Cənab Ali Başkomandanın başçılığında başa çatdırmaqla axıra qədər sonlandırdılar. Yenə də mən fəxr edirəm ki, tarixin bu şanlı, bu zəfər dolu səhifəsi bizim vaxtımıza təsadüf elədi. Bəli, bu tarixi biz, sizlər yazırsınız. Bəli, bu Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə biz bu zəfəri qazandıq. Həqiqətən və bu yüçü biz gələcək nəsllə öz övladlarımıza buraxmadıq. Bəli. Bunun üçün həqiqətən gələcək nəsillərə fəxrlə danışacaqsınız. Bəli, bu Ata məm, Vətən müharibəsi qəhrəmanı vəzəli ilə təltif olundunuz cənab Ali Başkomandan tərəfindən, Müzfərrə Ali Başkomandan tərəfindən hansı qürur hissi ilə buruz bununla bağlı istərdim. Təbəşür xidməti döyüş yolu, döyüş tapşırığın icrası. Qürur hissi gələcək nəsə övtləcəy bununla bağlı istərdim. Bu təltiflə bağlı. Bu çox bir bir gurur hissidi. Mən sizə deyim ki, mən Gostalda müalicə alırdım yaralandan sonra. Hətta e, ilçə olaraq o da mən deyirəm qismət də yəni mən e, belə deyək e, mua muayenələrə, sarğılara məni e, xərayda aparırdılar. Amma bir balaca özümə gəlmişdim. E, o gün mən dedim ki, mən istəyirəm özüm öz ayaqlarımla sarğıya gedim. Vallah deyənə dəşir. Şükür. Durdum astasla yerə-yerə, mən özüm, ıı, e, istə göstərdim, çözdüm, sarğıya gedim. Artıq sarğadan qayıdıb öz yatdığım e, şövbəyə doğru qaydanda gördüm ki, həkim kollektivi yığılıb bir uca səslən alqışlayıb mənə təbrik elədilər. Mən təəccübləndim, dedim. Bəli. Mən təxmin elədim ki, yəqin mənim özüm gəlib gəldiyimə görə, ayağa qalxdığıma görə mən alqışladılar. Yox, gördüm, həkim kollektivi deyir ki, biz sizi təbrik edirik. Cənab Ali Başqanım, cənab hörmətli prezidentin sərəncamı ilə Vətən müharibəsi qəhrəmanı adına layiq görülmüsünüz. Bu axd dediyim kimi o sözlə ifadə olması deyil. Bəli, ya, çünki bu sizin şücaətinizdir və sizinlə birlikdə təltif olunan bizim qalıb ordunun qalıb zabitləri, əsgərləri, bunlar şücaət göstərdilər və layiqdirlər. Ali Başqanmandan tərəfindən də Bəli. diqqət və qayğı ilə əhatə olunursunuz. Əhatə olundu. Çox sağ olun. Bağırmam, sizdə Zəfər ordeni medalı sizdə, yəni cənab Ali Başkomandan tərəfindən təltif olundunuz. Bu qürur hisslərini istədim, siz də bölüşəsiniz. Buyurun. Cənab Ali Başkomandanın orduya göstərdiyi diqqət qayğının nəticəsidir bu. İnanın, mən ə, bu medal mənə, ordan mənə belə deyim, sərəncamda adım çıxanda, yəni mənə belə deyim, təltif olunduğunda xəbərim yox idi. O vaxt da bilirsiniz, ə, Çox düzgün bir addım olaraq cəphə bölgəsində internet şəbəkəsinin dayandırmışdılar. Yəni bunlar, bunu Bəli, bəli hansı bir maneələrin yaranmaması üçün, hansısa bir düşmən tərəfindən bizə qarşı bir təxribatların törədilməməsi üçün heç bir yerdən belə deyim, ancaq telefon danışıqları ilə danışa və əlaqə saxlaya bilirdik. Qardaşım mənə zəng elədi, dedi ki, "Təbrik edirəm, zəfər orduna almışsan." Xəbərlər yoxdur. Mən heç Zəfər ordeni necə bir şeydir, görməmişdim. Tə, e, Bilədim, hə. təs təsəvvürüm yox idi o barədə. Diyimə həcənə sağ olsun, həssinə xeyirli olsun, nə deyim. De Deməli, mə? sonradan o artıq internet bərpa olundu. Sonradan bu orden haqqında oxuyanda gördüm ki, orada yazılıb ki, rəhbərlik elədiyi ümumiyyətlə kollektivi yüksək nəticəni gör. Yəni belə deyim, bir nəfərin şücaəti deyil bu. Bir neçə nəfərin bu hərbi hissənin ordeni də bu. Bəli. Yəni bu hərbi hərbi hissənin göstərdiyi şücaətin nəticəsidir bu. Çünki e, mən heç yadımdan çıxmır bu döyüşdə bayaq həmkarım qeyd elədi. Həmdə bir elə bir əhval-ruhiyyə varcı, sanki toy bayrama gedirmiş kimi bir əhval-ruhiyyəmiz var. Həmin gündə vahid bütün Azərbaycan qarabağlı idi, bütün Azərbaycan biri idi. Ali Başkomandanın ətrafında sıx birləşmişdi. Bizim müzəffər ordu ilə ürəkləri birgə döyünürdü. Bütöv Azərbaycan bir yerdə idi və hətta Bəl. da. Bəli, elədir. Mən bu döyüşdə bir dəfə, yəni bunu etiraf edirəm, bir dəfə həyecanlanmışam. Yəni necə həyecan? Yəni normal bir şeydir. Yəni hər bir anda həyecan olur. Sadəcə bu həyecan bir başqa bir şey idi. Bu vətən həyecanı idi. Düşmən, düşmən xain əməllərindən əl çəkməyib, yenə ə bizimə qarşı bir hansısa bir plan, döyüş planı, planlaşdırıldı, bəli, planlaşdırılmışdır. Məxfiləti çox olbər zaman. Kənd ora istiqamətində artıq Büzgü Cəbrayil azad olunmuşdu. Oktyabr ayının 7-si düşmən 20 tank, 15 PDM-lə bir də onların xüsusi təyinatlı bir taboru ilə əks hücum eləmişdi. Yəni onların məqsədi oydu ki, yolu bağlasınlar bəli. və bizim qüvvələr hamısı qalsın. Cəbrail tərəfdə. Mən onu eşidəndə artıq e, komandir, mən e, yuxarı komandir mənə başqa tapşırıq vermişdi. Yalnız ki e, gedib o tapşırığı icra etməli idim Cəbrayılın Şükürbəyli kəndindən. Eşittim ki hazırkı o istiqamətdə olan hərbi hissə komandiri e, efirdə dedi ki, bəs düşmən əks hücum eləyib kömək eləyimizə. Yəni hansı ki, dəstək e, artiller bölmələrindən çıxdı ki, bizə dəstək verin. Onda öz şəxsiyyətimizlə bəri bir nəfər planı, bir hə maşınla təsidiz? girdik həmin düşmənin belə deyim, texnikasının bütün hamısını orada darmadağın elədik. Tək o yerdə düşmənin 10 tank, 2 BMP, 1 Kamazını heç döyüşdən belə deyim, heç yarım saat çəkmədi gəlməət gətirdik. Qoydular qaştılar. Halal olsun. Nə bilərəm, yəni e, döyüşdən çoxdur, anlar çoxdur, Bəli, xatirələr, xatirələr çoxdur. Bəli. Bəli. Cəncib bunlar hamısı sizin şücaətiniz, sizin qəhrəmanlığınızın nəticəsidir. Biz də birlikdə bütün Azərbaycan ordusunun zəfər ordusunun şücaətidir. Buyurun. İnanın mənə ki, cənab Ali başkomandan iştiraki ilə o parkda açılışında orada iştirak edəndə mən o günləri sanki təzədən yaşadım. Yəni o vurduğumuz texnikaları gördükcə həm qürurdu idim, orada bir İstiqamətləndirici bir xanım vardı. Mənə göstərdi ki, bu düşmənin tankı da bizimkilər məhv elib eləb. Ax, sifon özümüz vurmuşuq. Sifonu özümüz vurmuşuq. Bəli. Çıxanıma dedim ki, mən sizə başa düşdüm, çox gözəl belə yə, məlumat verdiniz. O tankı biz vurmuşuq. Halal olsun. Qız, uje belə deyim də, xanım <laughs> deməyəsə söz təbədir, biz sizi nə fəxr edirik. Onun üçün də bəli fəxr. Təşəkkür edirik. Siz sağ olun. Mən ki, xanım bütün Azərbaycan silahlan ilə fəxr edir. Çox sağ olun. Və biz də çox şadlıq və qürur hissi ilə sizləri bizim xalqımıza təqdim edirik. Sizlər bizim fəxrimisiniz. Sizlərin sayəsində bizim torpaqlarımız azad oldu. Ali Baş Komandanın sayəsində <coughs> bizim 30 illik həsrətə son qoyduz. Studiyamıza gəldiyiniz üçün sizə təşəkkür edirik. Biz izləyənlərin efir vaxtı başa çatmaq izladı. Belə hörmətli tamaşaçılar, bizim studiyamızın qonaqları Vətən müharibəsi qəhrəmanı medal ilə təltif olunmuş Palkonik Anar Mürzəyev idi. Və Zəfər ordeni medalı təltif olunmuş mayor Bəxtiyar Mustafaev idi. Bir daha təşəkkürümü bildirirəm. Bizə ayrılan эфиr vaxtı başa çatdı. Sağ olun. Qarabağ Azərbaycandır.